Salam hörmətli izləyicilər, xoş gördük sizləri. Bugünkü mövzumuz lağımlayıcı sitrus gübəsinə qarşı mübarizə tədbirləridir. Videomuzun ikinci hissəsidir. Videomuzun birinci hissəsində isə mən sizlərə nəzəri məlumatlar vermişdim. Kanalımıza yeni abunə olanlar və ya videomuzun birinci hissəsini izləməyənlərə tövsiyə edərdim ki, ilk öncə videomuzun birinci hissəsini izləsinlər və sonra videomuzun ikinci hissəsinə keçib mübarizə tədbirlərini öyrənsinlər. Zərərverici istər sitrus bitkilərində olsun və ya başqa bitkilərdə fərq etməz. Əgər vaxtına əvvəl yerə tökülmüş yarpaqlar və ya üzərində quru budaqlar varsa, kəsib yandırmaq lazımdır. Əgər bitki üzərində az zərər görmüş yarpaq kütləsi varsa, bu zamanda yarpaqları mütləq kəsib yandırmalıyıq. Əsas məsələ, əsas prinsip budur ki, bitkidən həmin bu yarpaqları, budaqları uzaqlaşdırmalıyıq. Çünki zərərvericinin inkişafı üçün böyük rol oynaya bilir. Bitkidə yenicə inkişaf etmiş artıq zol və yarpaqlar mütləq kəsilməlidir. Yenicə inkişaf etmiş zol və yarpaqlar lağımlayıcı sitrus gübəsi üçün əlverişli qida mənbəyidir. Tırtıllar yenicə çıxmış yarpağın epidemiyasına daxil olub, həm yarpağı zədələyirlər, həm də yarpaqda qidalanırlar. Başqa əlavə olaraq, su və azot tərkibli gübrələrin dayandırılmasıdır. Bu çox vacib faktordur. İntensiv çoxalma və zərər verməsinə qarşısını almaq üçün bitkiləri tez-tez suvarılmasına və ən əsası gübrələnməsinə əsasən azot tərkibli gübrələnməyə yol verilməməlidir. Bu çox vacib faktordur. Bu haqda bitki xəstəliklərini inkişaf etdirən başlıqda video paylaşım etmişdim. Kanalda daxil olub, həmin bu başlıqda videonu izləyə bilərsiniz, maariflənə bilərsiniz. Zərərvericilərin tezə inkişaf dövründə kontakt, əks təqdirdə sistem təsirə malik preparatlardan istifadə etməyinizi tövsiyə edirəm. Zərərvericilərə qarşı bioloji preparatlardan da istifadə edə bilərsiniz. Lakin bioloji preparatlar orijinal olmayanda çox da güclü təsir edə bilmir. Haradan alırsınız çox önəmlidir. Hansı bioloji preparatı alırsınız bu da çox önəmlidir. Məsələn, fitaverim preparatından istifadə edə bilərsiniz. Dərmanın üzərində təlimatını oxuyub o cürdə tətbiq etməyinizi tövsiyə edirəm. Mən özüm hal-hazırda hibiskus bitkisində gülündə lağımlayıcı sitrus gübəsinə qarşı mübarizə aparacağam. Bunun üçün Avrimes preparatından istifadə edəcəm. Bu reklam xarakterli deyil. Mən bir neçə preparat da deyəcəm. İstəsəz onlardan da ala bilərsiniz. Amma bu preparat yaxşı təsir göstərdiyinə görə ilk öncə bundan vururam. 15 gün sonra isə başqa bir preparat vururam. Mən sizlərə bir neçə ana tərkibi yazıram. Bağçılıq dükanlarına yaxınlaşarsınız və qeyd edərsiniz ki, lağımlayıcı sitrus gübəsinə qarşı bu ana tərkibli preparatlardan istəyirəm. Yadınızda qalsın, yaxşı olar ki, iki ayrı-ayrı preparatlar alasınız. Çünki preparatlara zərərvericilər öyrəşə bilir və sonra yaxşı təsir göstərmir. Ayrı-ayrı preparatları alsaz, 10 gün, 12 gün, 14 gün, 15 gün ara verməklə istifadə etsəz, daha yaxşı səmərəli nəticələr əldə edə bilərsiniz. Sağlamlığınız üçün bir-iki məsələ nəzərinizə çatdırmaq istəyirəm. Əgər siz lağımlayıcı sitrus gübəsinə qarşı otaq bitkilərində mübarizə aparırsınızsa, məsələn, sitrus bitkilərindən limon evinizdə varsa və ya gibuskus evinizdə varsa, həmin bu kimyəvi preparatları evdə istifadə etməyi biz qəti qadağandır. Evdən kənarda bu preparatlardan istifadə edə bilərsiniz. Çünki kimyəvi preparatdır, zərərvericiyə qarşı yaxşı təsir göstərir, amma insan sağlamlığı üçün zərərlidir. Evdən kənarda heyvanlar olmayan, uşaq olmayan, insan olmayan yerdə yerləşdirib dərmanınızı vura bilərsiniz. Bundan başqa əlavə olaraq əlinizə əlcək, gözünüzə eynək, ağzınıza ağızlıq taxmağı unutmayın. Mən dərmandan çox tutmayacağım, çünki iki bitkidə həmin bu lağımlayıcı sitrus gübəsini müşahidə etdim. İki bitki üçün də 2 litr su kifayət edir, hələ çoxdur da. 2 litrə 4 milli Avrimes preparatından əlavə edirəm, yaxşı qarışdırıram. Yaxşı qarışdırandan sonra qeyd etdiyim kimi bitkini evdən kənarda yaxşıca çimizdirirəm. Yarpağın üst hissəsinə, alt hissəsinə, zoğlara, hətta az miqdarda torpağa da çiləmə aparmaq lazımdır.